Salam. Dəyərli SNTV izləyiciləri, hər birinizi salamlayıram. Sizə mən müstəqil jurnalist Orxan Ağayevəm. İstəyirəm sizə bu günlər Azər Yolda bir müdürün katibəsini necə hamilə qoyduğundan danışım. Ya ekranlara yaxın әyləşin və xahiş edirəm sizlərdən ki, bu videonu paylaşın ki, adi ata qurumlar həqiqətən də bu işlərlə ciddi məşğul olsunlar. Ekranda hal-hazırda artıq görürsünüz ki kimdir bu insan? Bu insan e, deməli Şamaxıdad. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin Şamaxı xüsusi təyinatlı yol istismar MMC-nin rəisi Nazim Əynulladır. Nəni bu Nazim Əynulla? Nazim Əynulla başından böyük Haqiqətən də qələt edib. Bu Nazim Eynulla Şamaxıda Mehman adlı bir oğlan var. Onun həyat yoldaşını yanına katibə kimi götürərək başlayıb bu ailəyə səxavəti daha da artmağa, bu ailəni də bilə bilmə, evlərini təmir etməyə, hər gün bazarlıq deməli mehmanın həyat yoldaşına bahalıq hədiyyələr və mehman bir dəfə şüphelenib, gəlib ki, bəs bu bahalı şüphe bu bahalı hədiyyələr nə üçündür, nəyə gərək var? deyib ki, mən ahlı kişiyəm, o mənim qızım yerindədir. Mənim onunla heç bir əlaqəm yoxdur. Sadəcə vəzifəsinə görə və işini yaxşı apardığına görə ona hədiyyələr verirəm. Bunda, e, deməli, Nazim Meynulla həqiqətən də çox abertsiz, həyasız, əqdəsi olmayan bir şəxsdir. Çünki Gəncəli qızı salıb toruna onu hamilə qoyub və mehmana deyib ki, "Əgər bu hadisə haqqında Sanki məsələ danışsan, sənin başını bədənindən ayırarıq və səni həyat təhlükəyə gözləyir. Bu videonu ona görə çəkdim ki, həqiqətən də dövlət məhəssələri sanki bir bordel xanına çevrilib. Bunlar xalqı oturub orada xidmət etməkdən, xalqın gucaranı ilə məşğul olmaqdan, öz işlərini ləyaqətli şəkildə aparmaqdansa oranı ediblər əxlaqsız bir yuva. Bəli, nəyə görə? Çünki bu insan yapın üzvüdür. Nazimeynulla. Bu insanı ora İlham Əliyev təyin edib və o İlhamdan ilham alır və bu cinayətləri törədir. İndi isə mən üzümü tuturam prezident administrasiyasına. İlham Əliyevə nəyə görə belənsinə izrabaçılar belənsinə e, belə deyək də insanlara təcavüz edənlər hansı ki bunlar eş şeydən başqadır çox üzr istərim izləyicilərimdən bir şey görməyənlər gəliblər bu da qadın xeyalını görürlər və onlara hücum çəkirlər bu nə vaxta kimi baş verəcək Azərbaycan da nə vaxta kimi kiminsə namusuna göz tükəcəklər yetmədi mi bu ölkədə özbaşınalıqlar, yetmədimi bu ölkədə insanlara təcavüzlər. Yetmədimi qadın azadlığını yox elədiniz Azərbaycan da. Nə vaxta kimi Eynulla kimi bir şərəflər, əcəplər öz vəzifələrini iyrənd şəkildə davam elətdirəcəklər? Vilayət Eyvazov. Nəyə görə Eynulla həbs olunmur? Bu Nazim Eynulla Alin Ağiyev. Niyə görə bu Nazim Əynulla həbs olunmur, məsuliyyətə cəlb olunmur? Hə? Bir katibəni hamilə qoymaq nə deməkdir? Sizin ağlınız yerindədirmi? Siz məsuliyyət daşıyırsınızmı törətdiyiniz əməldən? Heç utanırsınızmı? Həmen o mehman prezident administrasiyasına müraciət edib və prezident administrasiyası deyib ki biz yoxlayarıq. Görəsən nəyi yoxlamağa ehtiyacı var burada? Hə? Bura Azərbaycandır. Burada şahlar qanundur. Qanunlar şah deyil. Ona görə də həqiqətən də işə düzələndə birinci müdürümüzə diqqət eləyin. Əsasən də xan xanımlardan gedir söhbət bacı görüm ki o müdür sizə necə yanaşır. Xahiş edirəm ki bu videonu bəyənəsiniz, paylaşasınız və abunə olasınız ki, kanalımıza gələr çəkiliərdən anında xəbərdar olasınız. Hüsn Təbədə qalın. Bura çox maraqlıdır.